Bak, ekran kalite prosesi başladı. Hı hı. İngilisini tıklayırıq, sonra gəldik testlərə, gəldik testlərə, gəldik nəyə? İndi uşaqlar mövzunu da deməliyin görün. Azərbaycan ərazi bütövlüyünün yeni qəsdlər Bax, 1920-30 Cənubi Azərbaycan, İkinci Dünya müharibəsi illərində 45-60 bax, bax. Azərbaycan. Allah Allah. 45-60'da bitiririk. Xeyr müəllim, Azərbaycan ərazi bütövlüyü yeni qəsdlərdən müstəqillik uğrunda mübarizəyə qədər. Tamam. Başlayaq indi ona uyğun. Sizə bir yaxşı sınaq yazın. 25, 30'a 30 yazana sağ olsun. Başqa hesab demirəm. Çünki mənim sizə borcum yox. Başlayaq. Azərbaycan, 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 Azərbaycan. Bu. Sonra geçiyoruz bura. Opşi, uzun sözünün qısası bunlar hamısı da. 40-80 müstəqil illərində. Hmm. Bəli müəllim, bunun hamısı. Yaxşı, yaxşı. Əsəbləşmə. Başladıq. Yaz nömrümü düşürdüm mən. Zaman yaşlı mən qocaldım. Daha tez baş vermiş olar. Getdus. Bu da cəd canlı. Tez nədə ayrı orada testi. Da 48 də vereymişəm. Tamam, bu da işte devam eden gruplardan qoşulur. 1, 5, 19, 30 uyğundur sənə. Hmm. Bir dənə variant seçək, təxmini. İnşallah 10 saniyə sonra dəyişəcəm bu sualı. Ayda 21 saat. Nəsə oxuyayım. 10 saniyə keçdik. Növbət suala keçirik. Bax, sual qəşəng bir sualdır. Bəyəndim bu sualı. Ha, bildim, tamam. Rəsmi yazıb, müəllim, mən onun siniflərin qrupundayam. Axı, məni 11 qrup əlavə edilər, orada çox hərdən yazır. Nəsimi, sən məni xərçəng yox, bərəm yox, promoy. O yer üzündə bir 5-6 adam olan şəxs var. Ona düçar eləmişsən. Ədi nə ərcən gəlirsiniz? Nə var? Ya bu kişini o böyükdür, bu bizə nə ərcən gəlir? Yaxşı, ətin tüyünlər. Özünü mum qrupdasan. Orada olanlar da sənin yaşıdlar da. Ya bu 40 yaş var, sən ərcən gəlirlər. Ətin tüyünlər. Baxın, 20 saniyə dəyişəm sualı.
Keçirik növbəti suala. İlyas, bir manatlıq bir şey tapıb almışam. Bunu da başıma vurursan. Levan, bunlar abituriyent değil ha, Levan. Məsləhət verir bunlara. Universitetə girmək tezdən ararsın. Sən tavşanda ya magistrsən. Keçirəm növbəti suala, çünki asan sual idi. Sovet rejim değil, Sovet rejimi. Dövlət, daha Sovet. Bolşevik partiyadır. Hə, deyən ki, dəstək Levandır. Uyğunluğunu müəyyən edin. Çala bu anar sayıda yox. Ziya Bünyadov, amma Ziya Bünyadov və Sara Şürbəli şey, Tarixçi düşün. müəllim məncə. Bu Manna tarixi, yox, Sara Şürbəli Şirvanşahlar dövləti haqqında yazır. Bizi hansı yazır o? Şirvanşahlar dövləti 1192-də zəlzələ olanda deyir ki, zəlzələ oldu, hökmdarın arvadca döyüldü. Onu yazmışdı. Ziya Bünyadovun da kitabları var. Bu Mahmud İsmailovun heç bir kitabı yadıma gəlmir, amma tarixçidir bilirəm, amma heç bir kitabı yadıma gəlmir. Sizin növbəti suala. Bir dənə Ziya Bünyadov tanıyıram. Mən də Ziya Bünyadovu şəxsən tanıyırsanız Ziya Bünyadovu belə üzdən. Yox müəllim, şəklini görsəm deyərəm bu Ziya Bünyadov. Hə, elə benim tanışdığım var. Yəni çoxdan ölüb, mən öncə deyirəm. Demək sən də yaşın var o qədər. Sənin bir 35 yaşın olar. Ruhən olar müəllim. Ah, ruhən nəsil maması da başladı. Camaat hərcəndi, mən yox. Ziya Bünyadov 97-də ölüb. Sən Ziya Bünyadovu da mən də görmürsən sən Sinan. Səndən harsa, sən anadan olandan bir il zad qabaq rəhmət edib bu. Tamam, baxın. Tamam ben de Sağ ol. resmen. Oldu, yaxşı. Uğurlar. Ben darıxmışdım sizin. Ay, mən də inan sən bir vaxtdan yatmışam, yuxuda səni görürəm. Çay içən boyundan sağ çeşmiş səni görür. Ay Allah, İlyas görsün, İlyas görsün. Doğru, ben Uşaqlar her yerde görürəm. beni görürsə, müəllim. Hı hı. Çünki geniş məsələdir müəllim. Hı. Nə bilim. Telefon ekran şəklinə səni çəkib qoymuşam. Yox, bunu Ay, sən tamam, çəkmişəm. nə romantiksin. Rədd ol. Get TikTokdan, sən ki TikTok. Uşaqlar dəyişirəm sualı. Şirinlərdə qarqama ölüm oxşayırsan. Necə müəllim? Şirinlərdə qarqamel var ya, onu Hə, oxşayırsan. o mənə oxşuyur. Hə, o sənə oxşayır. O da cavab çıxmadı sənin kimi. Hətimə dediniz mən neysə. Hə, yaxşı, sən mi oxşayırsan tarixiniz? On saniyə dəyişirəm. 55, 54, 53, 52, 51, 50, 49, 8, 47, 46, 45. Dəyişdim. Məncə sən Ilyas. Yəni sən seçim bunların arasından.
Aydın Ordun testi. İşte növbəti testdə. Ömer vaxtın xeyir. Qoşul. Qoşul. Amma ki, yəni, college verəcəksənsə, hər üçün Allah uşağa deyirsən. Bazen necədir? Yəni, başlamış qrupa məlumat verəcəm də, qrupda varsınız. Uşaqlar 10 saniyə dəyişsin. Dəyişirəm. Belə. Müəllim, bu Hidayət müxbir səltənət var idi anarda. Hmm. Hansı biri fərqlər xiyabanın görüşməsi. Hə, var. Şeydir da, çağırıb görüşürlər. Sonra aralarında gedəmir, yoxsul da. Hə, adı yox idi yəqin ona görə. Ha, ha, bəli. Bir də növbəti suala ya da 50-00 keçəcəm növbəti suala. Hazır olun. Müəllim, Dəyişdir. Eşidir. B qrupu təkə gedə biləcək. B qrupu hansı mövzusunuz? Hə, qardaş. Bu şeydəsiz da. 89-a çatmışıq. Ümumtaqla hardayıq? Tarixdən deyəsən alıram. Ümumtaqla hardayıq biz uşaqlar? ABŞ-ın prezidentlərinə olan mövzular keçdik. O ikinci mövzular keçməmişik. Türmen falan keçmədik. Hə, deyəm. Ay, şuna qalıb da çatacaq, çatacaq. Bu həftənin axırı yazılan tarix yox. Bu həftənin axırından yox. Yəni qurtaracaq, qurtaracaq. Təkrar qayıdacağıq. 100%. Çünki sabaha da dərsimiz var, 6-cı gün də dərsimiz var, bazar günü. Yazılı dağılıb bu həftə qurtaracaq. Müəllim, bizdə sabah yoxdur. 3, 5, 6, 7-dir. Hə, düz deyirsən. Çünki 4-cü salmıram dərsçə. Tez yatım ki, səhərcə tezdən durub məktəbə gedə bilim. Amma əslində olan insan pis yatıram. Amma nəsə, canım sağ olsun. Sizə növbəti suala. Adan qardaş, siz niyə qoşulmursunuz o birisi qrupların dərsinə? Elə bir ki, başqa qrupun dərsinə qoşulub baxsalar, bunlar tutub başlarını soxacaqlar suya. Nə olar, qoşun qulaq arasında nə ziyanınız var? Özünüzü qoymuşsunuz elə eşşəkliyə. Nə deyirəs, bildim sən qoşulursan. Sən çəyət yığdı mən tacana. Biz imtahan olsaydı qutarıb, birinci şans imtahan olsaydı qutarardın. Tüp gedərdi sən Allah. Ay, ikinciyə hazırlaşma. Valla mənə ikinciyə hazırlaşma. Mənə geç, mən
Bu potensial yoxdur səni öyrətməyə. Qarşıda növbət sualı. Müəllim, sizdən yaxşısı yoxdur, ay müəllim. Ay, yo, mən həqiqətən deyirəm. Bu kimdir? Mən zənciri vaxtı nəsə uşaqda Yox, sıxılır. müəllim, mən darıxacam sizin üçün. Yaxşı, testə bax, Allah, nə işə keçmişik, bu nə dərsdir, nə bəladır keçmişik. Oo. Şuna baxın suala. Buyurun get kanka, diyorum şimdi ben sen geleceğim. Alo. Xəstə diyeceğim, yer götürürəm, düşündüm. Arada baş problemi var, mənə rast düşür. Dört yüz yetmiş yok. Kaç 7, 16 yok. 471, 643, 746, 5 nömrə olur. Sonra nə seçəcək? Növbət suala. Asan bir sualda nələr də cavab tapar. Valla bilmədim, bir nömrədən gəlir. Götürəm. Abi desən başqa ölkədəndir. Kimsə axtarır, gəlib mənə düşür. Bəlkə xaricdə yaşayan qohumum falandır. Sərvətim falan mənə adıma keçir, o da ola bilər. Yəni, özünə nə sor verib bəlkə də əsilib ki, xəqani verərsiz. O da ola bilər. Var 10 saniye sual dəyişəcəm. Kitaplarda yoxdur mənbəsi. Açıram valla şey eləyir, sönür. Uşaqlar, dəyişdim sualı. Sualların izahını ən axırda verəm. Tam yazıb qurtar, ən axırda. Daha götürməyəcəm, qələt edirlər. Eləyir. İsveç nömrəsi ilə. Bədbax. Aziz İsveçə getmək olur ki. Yəni İsveçə necə gəlir, bura getmək çətindir. Götürmürəm. Mesela niye bana zəng edirlər? Yaxud İsveçdən, Avstriya nömrəsi. Şəxsiyyətlə, ya Allah'ımızın. Uşaqlar, sizə növbəti suala. Biri canlaşdıran, biri bu, belə deyil. Bu da ki, şeydir. İşlətdiyim pil. Bir-birinizə canlaşmaq. Bu testlərə də baxıram. Biri canlaşdırın, biri bu birisi işlətdiyim. Zəhər bilməm. Öz toxunucu zəng gəlir. Bu dəfə Fransa nömrəsi ilə. Hissə. Otaq bloka. Blok var.
Getdi bloğu. Oyun olacak dedi. Aynen hadi bir marketin önüne kod geldi. Aynen. Bu kişiler ben kod almak istedim. Hemen bir marketin adıma. Bir marketten kod geldi. Buradan böyle şeylerdiler. Mesela hemen bir atak bloklar. Şurası nöbet suala bakın. Ben buna söyleyeyim. Bir nöbet atın bloka. O yeni tabloda değildi. En son geldik sonu 29 olanlar. İşte bloklardı. En son 65 olan bloklar. Bloklardı. Soft olanlar çömen olsun maga. Böyle zehir bir şeydi. Aslında dengelediğini 28 son 28 olan zaten bloka. Geçen uşaqlar növbət sonra. Müəllim imtahanı bilən ki, sual düşə bilər. Nə? İmtahanı formada sual düşə bilər müəllim. Niyə düşməsin ki? Nə var sualda? Sual biraz qəribə gəlir. Daha evvel baş vermişti. At sözümün tapılması 1968. Adam Xaniyat 1979. Atasının Müəllim, alt sənə tapılması. sümüyə 60-dı müəllim. Yo, 60-cı illər var. Müəllim 68. 68'dir. Mingəçevir Nətər, mənim kitabımda 60 yazır, 80. baxay müəllim. Yalan danışma. Hə, tədqiqat onda fərqli şeydir müəllim. Başlayın kimi tapır ha. Başa düşdüm mən, maşallah olsun. Ay dayanmır. Ben ne kadar zənci edilmeye. Çeyrek değil. Müəllim, nömrəsini verin mənə müəllim. Zənci sen anda. Benim Deyəcəm kafamda. handasısa deyin, gəl biz istəyək. Müəllim. Bir materiala diyemeye yanılacak olmaz çıxlar. Necə lazımdır. Ay, Öyle mən şey yazdım. nömrəsini verim, gedib biz istəyərik biz. Ay Verin bala. mənə. Danışmır. Götüm danışmır. Bu pul çıxmatını deyirlər. Yaxşı müəllim. Ben seni incidiği kalbine kötü. Radde yaşam sabun nenemde bilir.
Keçək növbəti suala. Keçək növbəti suala. Yəni narahat olmasa tarixlə bir şey bir-birinə əlaqəli deyil də. Yəni sən davam edən qruplarla qoşulub çətin mövzular olsa indiki dövrləri 20 əsr falan. Bu əvvəlkindən üzəri sentyabr başlayanda öyrənərsən. Sonra asandır. Sıfırdan başlayacaq sentyabr. Sentyabr yox, avqust daha doğrusu. Yox, sonda deyəcəm yəni cavabları, izahları. Sən növbətiyə. Mən variantları göstərərdim. Tabii. Tamam. Səndə bazı dəyişmə olan uşaqların, riyaziyyat olan uşaqlar çox potensial güclü uşaqlardır. İnsan onlarla ayaqlaşamayasın. 265, 270 yığın uşaqlar 9-cu buraxışda onlarla ayaqlaşamayasın. İnanma. Çünki onlarla birləşəməyəsən. Səni orada 290 diyor uşaqlar var. Onlara heç bəzən test suallar olmuş. Yəni da sınaqlar işləyir. Onlara inanmamaya yaklaşasın. İnşallah işlədirsən, işlən növbəti suala. Ay Nəsim, sınaq açanda online şeyəcək. Başqa nağar mənim mahnıca da oxuyum, səhər sürətli keçsin. İmtahanı 20 qat bir sıxtı keçir. Hər halda da var Allah haqqı. Yox da Nəsim, yalanı demirəm. Bax, məsələn, məndə riyaziyyat olmuş uşaqlar onun sinifləri çox güclüdür. Onlar ayaqlaşanmaz. Yəni, onlar ayaqlaşa bilməz. Yəni, nə deyim ki, şey deyəcək. Yəni, qoşuda məsələn, orada uşaqlar bəzən sualları olmur testlərdən. İndi bir dənə test olur, 1-2 maksimum.
Birincisini qaytarıb tamam göstərəyim ki. Screen elini götürün, 22 əgər kimdə qalıbsa yazın. Keçəm növbətin elini üçün göstərək. Əlinizə tarixə uyğun uşaqlar. Keçəm növbəti suala. Müəllim, Hə, bu gün A qrupuna dərs oldu. hə. Hə, müəllim. Sən yoxsa, Amma sən yoxsa dərs keçməyəcəkdik. yox, mən estağfurullah, ona görə demirəm. Yox, Hə, estağfurullah. Qətiyyən hə, müəllim. hə. Mən Allah'ım, 5-ci belə. gün girəcəm müəllim, ona görə deyirəm. Yaxşı. Hə, Allah canınızı sağ eləsin müəllim. amin sən. Dərsə bax. Çox Sualı sağ ol. yaz. Allah'ım olsun. Çox mən xəstə sıradalam. Bir olsun. Sən cavab dörsün, zavasa mənim cavab atısın. İkinci şansı bana hazırlığın reklamı verəndə email nasıl olub səni gizləyəcəm, reklam verəcəm ki, sən görməyəsən. Müəllim, evlərə qədər gəlib taparam hissi. Hey, sən məni harada tapasan? Deyəm ki, Cengiz xəqarla çıxıb gedib xaricə. Hə, gözünü deyəcəklər. Məncə sən ikinci şansa hazırlaşma. Bir şans yap oldu bəs. Mən bir dənə dua eləyin ki, İlyas inşallah ehtiyac olmaz ikinci şansa. Amma inşallah düzdür. Danlayıram, sən ikinci sözünü deyirəm. Düzdür, özün qoynuğa qoyursan, çox mərfəs adamsan, ağzın danışığını bilmirsən. Bunlar heç amma uğur arayacağım. İnşallah ki, yəni yığarsın nəticə. Bir sən yox, hamınız. Həm də Allah'a söyədiniz də mən. yox söyləmirəm də, mən niyə deyim ki, yəni olsa sən biləsən. Biz yox demirəm. Yəni prosta deyim yüksəlinizə qazanasınız yəni. Axı nə də olsa mənim nəzərim var üstünüzdə. Ona görə. Hə, mən siz də sağ olun, sağ olasın müəllim. Nə? Hansı daha çətin olur lan? Birinci yoxsa ikinci? Birinci çətin olur ki, ikinci uşaqlar girsinlər. Hə, bir hazırlayıram keçən il. Sual dəyişər. Tamam. Yavaş. 5 saniyə dəyişəcəm. 5, 4, 3, 2, 4, 5. Nömrəm 050 712 66 33. Yox, mən tərk eləmirəm. O, tez orada işlədirəm. Bilmirəm valla. İndi baxıb, bir suala baxıb deyəcəm. Nə hələ bilmirəm. Birinci şans imtahanı necə olacaq. Ayda hələ kursun şeydən yoxlamalıyam testlərini. Variantı deyə bilmərəm. Variantı axırda deyəcəm. Uşaqlar yazırlar. Keçən il birinci şans o qədər çətin idi ki, ölkədə 8 zad belə 30 tarix yazan vardı. Yəni o qədər çətin idi. Bizə növbəti suala.
Ne situasiya yazır Meryem? Coğrafya qəşəng bir situasiya yazmaq lazımdır. Belə qəşəng ürəyin istəyən. Sizin situasiyanı nədən yazırım mən ki, biraz başınız işləsin. Bildim, bildim nədən yazdıracağım. Ne yazarsın? Valla başlayıram. Situasiya yazıma. Bir yaxşı sürət tutarız. Maşallah düzəlmişsiniz biraz. Yüzləşirik yavaş yavaş. İnşallah imtahanlar yaxşı olar. Valla situasiyanı yazıram. Bax, situasiyan belədir ki, İran İslam Respublikası kurulanda İran İslam Respublikası kurulanda hamı kimi Azərbaycanlıların da ümidləri vardı. Ümidləri vardı. Ümidləri vardı. Bu ümidlər, bu Aha. ümidlər ya sonunda işıqlanacaq, ya da baskı altına salacaqdır. Baskı altına salacaq. Sual 1. Sual 1. İran İslam İnqilabından sonra bu situasiyaya diqqətlə öyrənin. Bax, burada dediyim məsələyə diqqətlə baxın. Sonra e, Azərbaycan Yazıçılar və Şairlər Cəmiyyəti hansı məsələləri gündəmə gətirdilər? Hansı məsələləri gündəmə gətirdilər? İndi şifahi qayıdıb oxuyacaq. Düzdür, bilirəm ki, yazma oxuya bilməyəsiniz. Gündəmə gətirdilər. Bu birincidir. İkinci situasiya. Situasiyanın ikinci sualı. E, Azərbaycan Yazıçılar və Şairlər Cəmiyyəti hansı şəhərdə yaradılmışdır? Azərbaycan Yazıçılar və Şairləri hansı şəhərdə yaradılıb? Sonra üçüncü sual. Sən də birlikdə əyləşdin. Bir dəfə futbola baxmağa getmişsən, çürütmə məni. Uşaqlar yazdığın zaman üçüncü sual da belədir ki, 40 ildə bir dəfə gedib sən Allah çeyrədi də bizi tabi ilə. Konstitusiyaya etiraz, siyaya etiraz,
üçün xalq nə zaman xeyli varsa futbol baxmalıyım. Nə zaman hmm, nə zaman Şəriət Məttariyə dəstək verildi. Mən futbola baxan deyirəm day bala. Şəriət Məttariyə dəstək üçün üsyana qalxdı. Üçün eləyəcək. Üsyana qalxacaq. Yəni bir yerdə üsyana qalxacaq. Konkret ayı günü var. Neçənci ildə? Konstitusiyaya etiraz üçün kimə? Şəriət Məttariyə. Şəriət Məttariyə. Dəstək üçün çıxıblar küçələrə. İlyas, bu situasiyaya bax. Çox peşman olasan baxmasan. Baxmışam müəllim, baxmışam. Müəllim, ikinci sualda ölkə olaraq yoxsa şəhər olaraq istəyirsiniz? Şəhər olaraq. Şəhər olaraq. Cavabını Müəllim, ben söylüyorum ikinci ki, sualın sonunda nə yazmısınız? Şimdi bax uşaqlar, suallar oxuyuram. İran İslam İnqilabından sonra Azərbaycan yazıçılar və şairlər cəmiyyətə hansı məsələ gündəmə gətirdilər? Minimum 2 məsələ. Minimum 2 məsələ. Minimum 2 məsələ. Sonra Azərbaycan şairlər yazıçılar cəmiyyəti hansı şəhərdə yaradılıb? Hansı şəhərdə yaradılıb? Konstitusiyaya etiraz üçün xalq şərait məddəliyə dəstək verməsi neçənci ildir? Turan, rədd ol, suala bax. Bu Danqabaş 10-cu sinifdir. Sən 11-sən, sən az qalır imtahanıma. Rüfan, situasiyanın ikisi düzdür, biri səhv. Deyirəm, ona reaksiya vermədin, ha? Turan 2 düzün var, 1 səhvin. Savayeva Fatimə 2 düzün, 1 səhvin. Hı -hı. Sonra Sinan birinci düzdür. İkinci de 2 dənə şəhər yazmışam. Bir dənə şəhər yaz. Özde dekarın altı yoxdur. 5 olmazdan qalır. Cansu birinci situasiyanın düzdür. O pisa yazaq deyərəm. Uşaqlar, situasiyanı bir yeri yazın atında. Bir atırsınız, məndə mesaj çoxalır. Elə baxa bilmirəm. Bax, elə bir atanda baxmayacağım. Ya konkret birləşdirmə atıncığım bir şeydə. Bax, yarımçı beləndə baxmayacağım. Buna bax, aləm qatda. Bax, məsələn, hal aldım. Diyorum hamısı bir atan var. Var mesela Rüfat üçün də bir yazdı attı. Sonra Səbinə, situasiyan düzdür. Nizat. İkisi düzdür, biri səhvdir. Yaz. İkisi də düzdür. Aygün. İkisi düz, biri səhv. Əli Ağayev. Əli, sən təzə qoşulmuşdun, nə deydin? Ben üçüncü sualı bir de okuyabilirsiniz. Əli, sən də ikisi düzdür, üçüncü səhv. Bəli, Doğru bəli. söylüyorum. İkincini yazmamışam hamısı. Uşaqlar, neçənci ildə şəhid məddəliyyət dəstəyi üçün əhali küçələrə çıxacaq? Müəllim, məndə neçə düz oldu 3-dən? Sənin adın nədir? Sinan müəllim, Sinan. Ərsən, sən də. Duran, sən də üçü də düzdür. Sinan, sən də. Sinan. O üçü də düzdür. Sonra Xaldə səndə. Düzdür, üçü də düzdür. Ay müəllim, mən qaldım müəllim. Ruslan. Ruslan səndə. Düzdür, üçü də. Elə yazırsınız ki, Müəllim. cümləni tam qutarıb yazamısınız. Qırıq-qırıq yazırsınız. Evet, cümləni tam yazın da. Öyle də bax, Xumar. Xumar, dedim açıq sən bir yaz. Müəllim attım mən. Düz. Xumar, Duyğu səndə biri düzdür, ikisi düz. Biri səhvdir, ikisi düz. Biri düzdür, ikisi düz deyirəm.
Cansu sen de birinci. Ay belə situasiya birinci bir iki üçünə yazmışsan. Deyirəm ki, birinci situasiya Müəllim, elə nə bil var? ki, 1 ilə 3-cünü yazmışam, 2-cini yazmamışam. Hə, bildim. Burası 2 səbəb dediniz deyə 1-2 yazmışam səbəb. Bildim. Onda düzdür. Zəhra sən də situasiyanın biri səhv, ikisi düzdür. Situasiyanın yerlərini düz yazın. Situasiyanın yerlərini dəyişik yazmayın. Vida de, bilirsən sözün doğrusu olmaz. Tamam, vicdan olursa sən də ikinci sual səhvdir. 1 ilə 3 düzdür, ikinci səhv. Əbülfəzova, birinci düz. Nə yazmısan? İran daxilində nə? Ay bala, bir cümlə tam yazın. Bu nə üçüncüsü görürsünüz? Nəsə, demədiyim qaldı kimsə. Ondan qalmışam mən. Bir baxın düzdür. Mən də qaldım mən. Kimdir sən? Lama sən də birinci düzdür, ikinci səhvdir, üçüncü yazmamısan. Kimə idi deyə mən qaldım deyən. Ayşe Sultanova. İsmet. Aysu, İsmətlə Aysu. İsmət səndə şəhər səhv deyil. İl düzdür. Obrisa düzdür. Aysu sən də baxın. Aysu. Biri səhvdir, ikisi düzdür Aysu'nda. Sonradan Fatih, yazsam sən də düz düzdür. götürürsünüz. Nə yazsan? İndi yazsam səhv oldu. Yazsam düz götürürsünüz. 3-də 3 götürürsünüz. Yox, qəti. Ay müəllim, güzəşt dediyində bir dəfə. Yox. Qəti şeydə götürmürəm. Uşaqlar, izahını deyirəm. Bax, situasiyada yazma atmışsınız. Bir sonra götürəndən götürməyəcəm. Bax, 10 saniyə sayıram. Kim attı, onu sonra qəbul etmirəm. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Yox, bitdi. Situasiyanın cavablarını deyirəm. Uşaqlar, burada məsələlər çoxdur. Azərbaycan dilinin rəsmi tanınması, iki dilli məktəblərin açılması, Azərbaycan dili xalqın rəsmi dili elan olunsun, ondan sonra ədəbiyyat müəllimləri hazırlansın, dərs kitabları hazırlansın. Bu şeylər yazsaydınız düz götürərdim. Sonra burada uşaqlar bu Tehran olmalıdır. Burada da ki 1979 dekabrın 5-də. Gəldi indi uşaqlar suallara. Bu testlərin cavablarına yekunlaşdırdım. Müəllim bir dənə 10-cu ilə 20-ci suala baxa bilərik deyəcəydim. Məncə demə. Üçüncüyə cavab yoxlandı. Hə, oldu mənim. Daha tez baş vermişdi. 1B, 2B, 3A, İran cavabının birləri 4B, 5C, 6B, 7C, 8A, 9E, 10E, 11B, 12B, 13E, 14D, 15A. Ay Ziyad, sən kimsən? Hər dəfə canına qoşursan. Sən görmüşəm arası məşəşbir. 16C, 15A, 16C, 17C, 18C, 19B, 20A, 21B, 22C, 23D, 24C, 25B, 26B, 27B. Uşaqlar, bunlar cavablardır. İndi gəldim izahı verməyə. Hələ kim sana? Uşaqlar, izahına baxdıqda o daha tez baş vermişdi. Gəlin bunların illərini yazaq. Uşaqlar, bax, bunların illərə gəldi. Urmi bəlası nə vaxt olur? 1918 Mart. düzdür. Bəli, mart ayında. Sonra Təcəd qəzeti 1917. AXC 1918-in mayın 28-i. Xiyabani 1920-ci il sentyabr ayının 14-ü. Gilan Eskoda 1900 19. sentyabr. 19. 20 19 deyil. sentyabr. Yox. Sentyabr ayındadır. 20 sentyabr 19 sentyabrdır. Məncə 20-dir müəllim. O iyunda babasıydı. Yox, onda yox 20 sentyabr ola bilməz. 19 sentyabr olur. Çünki
ve 20 sentyabr olsa ne oldu? Şeyden sonra oldu. Milošev'den sonra oldu. Yani bir dakika. 19 sentyabr alınmalı. Ne görüyoruz ona bakın. 19. ilin ay 20 iyonu diye. Sentyabrda seyirlemesi 20 iyonu da. Düzdür 20 iyonu. Sentyabrda bağlanacaq da 20 iyonu. Ha. Düz demişsiniz. Biz düz demiştik. 20 iyonu. 20 iyonu. Sonra nəsə en tez olandakı uzun sözün kısası B'di. Sonra qorxulur ya. Bu ne dersin? Ne Nicat sen? İkinci sual uşaqlar. İkinci suala baxırıq nəyə? Zaqafqaziya Sovetlər Qurultayı bir də ki, bax birə D çıxıb, birə D. Birə D nədir? Vahid cəmaət dövlətlərinin ittifaq yaradıldı. Uşaqlar bu birə D çıxıb. Bu birsiz hansıdır? 1922-nin dekabrında olandı. Hansı dekabrın 2 oldu. Dekabrın 10-30-u. Zaqafqaziya deyirsin, uşaqlar demək dekabrın 10-u. SSR. Sonra Müttifaq Sovetlər Qurultayı uşaqlar 2-yə çıxıb C. Esey adı 1922-nin dekabrın 30-u. Dekabrın 30-u. Azərbaycan Sovetlər Qurultayı uşaqlar bu 21 may. 1921 mayında birinci konstitusiya. Özbəsi ilk konstitusiya Y variantı. Düzdür. Sonra uşaqlar deyir ki, rejimə qarşı üsyan xarakter edir. Vahid mərkəzi dəroldu. Xeyr, heç vahid mərkəzi olmayıb bunlardan. Bu tarixçidir. Bayaq dediyim. Sonra Səməd Ağa Ağamalıoğlu 1926-da Türkoloji Qurultayıdır. Yəni buna aid Türk Xalq Komitəsi buna aiddir. Savaş mübarizə 1920 Qəsəm və Əbrəm Sabəyov, Köroğlu Operası 1937 tamaşaya qoyulur. Şu an nə vaxt mükafat alacaq? 40-da. Ay sağ olun. Şu an 22 dekabrında budur. Buyur buyur. Burada yeni Türk əlifbası 22 değil. Türkoloji Qurultayı 26 da əlifbası 22-dir. Mən seyirə bilim Türkoloji Qurultayı yazıb, bu 26 yazdım. Ondan sonra dəyişmədim. Türkoloji Qurultayı 1926-cı ildir və bu illərində onun 100 illiyi keçirildi. 100 illiyi keçirildi 2026-da. Komissiyası da 22-dir. Sonra gəldik nəyə? 23-də Savadsızlıq Mübarizə Komitəsidir. Gəldik 6-cı suala uşaqlar. Azərbaycan Sovet Hakimiyyəti 20-nin aprelidir. SSR-in Mərkəzi Komitəsi 22 dekabr düzdür. Yuxarı Zəngəzurun Ermənistan'a verilməsi. Yuxarı Zəngəzur 1920-nin avqustundadır. Şərur Dəyəgəz Ermənistan'a verildi. Onun da 20-nin avqustundadır. DQMV 1923 dekabrın, yox 23-cü ilin iyulun 7-sidir. Şərur Dəyəgəz Ermənistan'a verildi. O da 1920-nin avqustundadır. Yuxarı Zəngəzurun verilməsi var. Uşaqlar Qarayazı Gürcüstana verilib. Yuxarı Zəngəzur 21-ci ayındadır. Belə bir söz deyim sizə. Müəllim, yuxarı Zəngəzur 21-in əvvəli deyil idi. 21-in yayındadır. Yayında. Şu an yuxarı Zəngəzur 21-ci ayındadır. Şəhərdə yaz 1920-ci ildadır. 1920-ci ilin avqustundadır. 20 avqustundadır. Sonra 77-416 Şimal Qafqaz düzdür. Stalin tərəfindən həbs edilmişdi. Finlandiya uşağı gedən Məhəmməd Əmin Rəsulov asan bir şeydir. Müəllim, bu Buyur. neçədə bir də qayda bilərik D variantına baxaq. Desənsi deyilsin, hə? 7-nin D-sinə. Niyə səhvdir ki o? Fəaliyyəti qaz döyüşlərdən başlamışdır. Yox, 416-cı 77 diviziyon Qafqazdan döyüşlərdən başlamışdır yazmır axı. Şimali Qafqaz deyəndə necə Türkiyə? Yox. Demli oradan başlayıb, iştirak edib. 77 düz 1920'lerde idi hələ. Ümumiyyətlə, Qafqaz ona döyüşlərdən başlaması bir dənə 223-ə deyirik. Çünki Qafqazın döyüşlərdən başlayıb. Yəni, iştirak etmək başqa şeydir, başlamaq başqa şeydir. Başlaması bir dənə şey deyirik biz. Nədir adı? 223. Aydındır. Hə, bildim, tamam. Sonra gəldik. Biri fərqli, yox. Biri fərqli də baş vermişdi. Təbrizə Pozun məktəbinin açılması, Xiyabana 1920. görüşməsi, düzdür 1920-lərdə hamısı bunlar uşaqlar. Bu Qazalar müqaviləsinə vaxtı. 19-dur müəllim, 19 avqust. 19-a düzdür. Qazalar hamısı 20 iyunudur, 20-ci illərdir, bəli. İran prezidenti Haşimi Rəsvən canidir.
Uşaq biri fərqli illərdir. Xalq şairi 56, Telestudiya 56, Bağırov 56, İmam Mustafayev 59, Divantu da 56. Sonra 12-ci sualda uşaqlar cavab burada 2 çıxıb. Bu Ağstafa tərəfdir. Yox, Qazax tərəfdir bura. Bir dəqiqə bura Tovuzdu. 2 bir dəqiqə baş Mən verməmiş deyir. Qazaq Bax, Tovuz. Qarabağda olub, ondan sonra Zaqatalada olub, Şəmkirdə olub, Şəkidə olub, Zəngilan, Cəbrayılda olub. Sonra düzdür. Burada yəni bu Lənkəran. Tovuz Qazaxda. 2 qalır müəllim. Qazaq. Lənkəranlı da olub. bəli. İkidə olmuyor. Sonra tədbirlərdə deyilmiş olan vahid bu sistemin tətbiq olunması. Yoxdur, qalanlar var. Paylanma var, qız məktəbi var, Xiyabənin Milli Hökumətində, 20-ci illər hökumətində. İkintiyə başlaması var, amma vahid bu sistemin tətbiq olunması yoxdur. Sonra burada SSR-nin birinci konstitusiyası. Bunların illərini yazmaq lazımdır. SSR konstitusiyası Azərbaycan SSR 1921 mayındadır. 1921-dir. Azərbaycan SSR konstitusiyası 1937-dədir. Uşaq bizdən mətbuat azadlığı elan olundu. 21-ci ildə söhbətdə elan olunmuşdu. Sonra bir də ki, milli azlıqlar söhbəti var idi. Gəldik, ikinci 37-yə aid olacaq. ZSPC ləğv olundu. Bu uşaqlar bu 1936 36. SSR-nin ikinci konstitusiyasına aiddir bu. B getdi. 24-ə qəbul olunan SSR-nin birinci konstitusiyasına C də getdi. A-yı iki uşaq D-dir. Düzdür. Milli azlıqlar qoruması bu da ki, dediyim birinci aiddir. 1-ə A-yı, 2-yə D. 15-ci sualda. Uşaq doğru olan tapımı birinci düzdür 1970 il. Amma deyəsən çıxarılıb artıq kitabdan. Sonra ikinci. Uşaq bu 1982 olmalıdır. Bir dəqiqə 78, 82-dir. Deyəsən. 70. Çünki Molla Pənah Vaqifin ki, oradadır. İkincidə İrtuskan gətirən Hüseyin Caviddir da. İrtusk şəhərindən gətirilirdi. Bəli, Biz 82-də Naxçıvanda, 1700. bəli, Naxçıvanda dəfəndə Hüseyin Cavid idi. Sonra Məşəd Xan Hüseyin Cavid 75 düzdür. Qrozun Bakıda Mənim Gəncə deyir, o Bakıda Bakıda. adam. Hə, Gəncədə piyada başlayacaq, Bakıda piyada başlayıb düzdür. 1-4 düz çalıb, 4-cü düzü 80 üstədir. Sonra Heydər Əliyev Azərbaycan rəhbər dövrünə aid deyil. Uşaqlar 86 Dərin Özürlər Zavodudur. Heydər Əliyev 69-82-dir. Lenin ordeni var. Heydər Əliyev 78. düz 78-dədir. Ağdam Xankəndi 79, yeni konstitusiya 78. Erməni ərazilərinin qarşılanmasında var idi o 2000 hektar torpaq məsələsində. Dərin Özürlər 86-dadır. Daha əvvəl baş vermişdi. Bunların illərini yazmaq lazımdır. 1968 Atçanə sümüydü. Xankəndi 1979. Azərbaycan 1945. Yetişirsiniz 1954. 1956. Budur. Uşaqlar, bu Əbdəzət Əmirci, bu dilçi bir dənə budur burada. Sonra Fərman Salmanov kimyaçıdır. Heydər Hüseynov. Heydər Hüseynov nə idi? Heydər Hüseynov. O da əsər vardı onun. Yazıcı idi. Onun bir əsəri var. Filosof idi Heydər. Onun bir dənə əsəri siyah məruz qalmışdı. Mükafat alınmış Şeyx bu əsəri. Şaban. Hə, çünki Şeyx Şabanov da milli müdafiə kimi təqdim edilmişdi, yaxşı təqdim edilmişdi. Mirsədullah Mirqasımov heykəltaraşdı, mən bilən. Hə, Fərman Kərimli də ki, Fərman Salmanov var. Fərman Kərimli hansı idi? Fərman Salmanov idi, kimyaçıdır. Fərman Kərimli. Fərman Kərimli idi uşaqlar. Mənim Fərman tanımıram. Kərimli. Fərman Salmanov var. Fərman Kərimli deyil. Mən Fərman Kərimli yazım deyirdim. Bir neşə baxın. Fərman Kərimli. Bir deyirdim, ona çıxmır. Mən belə bile yox idi heç kitabda. Fərman Kərimzadə var, Kərimli yox. 10-cu siləni demək ki, ola bilər mən yadımdan çıxdı. Yəni, bu yoxdur heç. Siyasi xadim miymiş mənim? Bu siyasi qanun olmuş, kitabda medal çəkilir hansısa hissədə. Xeyr, Fərman mənim Kərimli. kitabda yox idi. Sonra bura baxaq.
Neft Koçu 1949. Milli Hökumət 1945. Katkıda nə vaxtdır uşaqlar? 47. 47-dir. Məişət kondisioneri 75. 75. Uşağın əzbəri bu düşə bilər situasiya kimi də. Qrozno Bakı 83. 1983-dədir. Dəqiqə Sibirin neft tapımı. O Fərman Kərimli ki, bir dəqiqə. O Fərman Salmanov deyir müəllimə. Fərman Salmanov. Mən dedim axı ki, Fərman Salmanov bilən neftçidir. Fərman Kərimli bilmirəm. Yəni Fərman Salmanovu dedim ki, neftçi olub. Kimyaçıdır. Mən Fərman Məlikinin Kərimliyini dedim ki, bunun adı çoxdur. Fərman Salmanov bilirəm. Siz dediniz, siz qısa ilə qarışdırdınız. Fərman Salmanova, Fərman Kərimlini. Fərman Salmanov, bilirəm, Sibirdə neft axtaran kimyaçıdır, yəni kimya bir işlərlə məşğuldur. Şu anda keçək növbəti suala, 20-ci suala. Burada Kinostudiya 1956, daha Kinostudiya 26, Türk Yəni əlifbası 23 idi. Kinostudiya 1926-dır. Hə 26 idi, hə bildim Ha, yəni. 26-100%. Radyo stansiya da Kinostudiya 1926-da. Şu an Türk əlifbası komissiyası 1922. Sonrasın Barca 1923. 23. Azərbaycan filialı 35. 35'e. 35. Çin əlifbası keçilməsi 40. yanvarın biri. Şu an 26-ını soruşur. Baba. Keçək 21-ə. Mustafa Nuşala Vilayət Hüseyin oldu. Bu düzdür. Qazaxstanlı Səməd bəy Mehmandarov. Baxın bura. Qazaxstanov, Uşala Georgi Silah Seylidir, Səməd bəydir. 2 dəfə həzidir. Çar Rusiyasının qərb cəbhəsində. Bu Çar deyirsə Səməd bəydir. 2-yə A-dir. 1-ə B, sonra Y-yə baxıram. Sonra Almanlara qarşı döyüşə bu oxşarlıqdır. C nədir? Sonra Moskva döyüşlərdən də biri olacaq. Həzərslanov. Moskva da döyüşüblər. Çünki 1-ci Dünya müharibəsində Moskva döyüş yoxdur. 1-ə B-ci, 2-yə 3 A-dir. Uşaqlar 50-ci ilə tarixinə aiddir. Bu 1956-dır variant. Bu sən illərini deyim də sizə. Ulduz Cumhurbaşqanlığı vaxtı 1960 7. 67. Yeni konstitusiya. 78. Aslında 78 də var, 36 da var, indi nə bilim 24 də var da, ikisi də konstitusiyada. Qrozno Bakı 1983. 83. Bu da 1956-dır, üçüncü. Dördüncü də ki 45. 1935 Azərbaycan filialdır, 45 isə Yaradılır. bəli. Şurada üsyan ərazi baş vermədiyi ərazi Gəncə. Çünki Naxçıvan, Şəki, Şəmkir, Zaqatala, Cəbrayıl, Lənkəranda vardı. 25-ci sualda 20-ci illər uşaqlar bu bir səhvdir, çünki Azərbaycan SSR yazıbsa, diqqətli olun. Bu Azərbaycan SSR yazıb. Bu bir SSR-yə aid deyil. Qarabağ üsyanı baş verdi. Qarabağ üsyanı baş verməsi düzdür. Zəncərin Ermənistana verilməsi uşaqlar. Zəncərin Qırğızın qərbi Ermənistana verildi. Zəncərin qərbi uyğun ola bilər. Düzdür. Bu düzdür. Bu işə baxıram. Almaniyada Almaniya Nasion Sosial düzdür. Var 20-ci illərdə Hamburqda qiyam falan diləmişlər. Bərabər bir dövlət kimi tanıdı. 1925 5. Locarno. Locarno'da. Sonra Hitler kansler oldu 33'teydi bu. Belə. Sonra şu an yani uzun sözün daha da uzunu. Burada cevap 1-2 daha. Sonra 89'un 1 dekabr uşaqlar qərar qəbul olunmuşdu. Daha konkret. Və onun açığına da biz nə yaratmışdıq? Kimdir sual aldı B variantının açığına? Azərbaycan nə Mənim yaratacaq? gibi xalq cəbhəsi. Yox. Uşaqlar onun açığına. Bax B variantının açığına Azərbaycan nə yaratılacaq? Qarabağda Xüsusi İdarə Komitəsi müəllim. Yox. Azərbaycanlılar yaratacaq onu. Milli Şura müəllim. Yox. Bax onlar qərar qəbul edən kimi həmin şeyində də yox, yəni nə yaradılır? Bununla başlayır.
Müdafiə Şurası. Nə ilə başlayır müəllim? Yani bana uşaqlar burada 1989 dekabr 1'inde onlar karar verirler ki 89 dekabrında seyləsin. Bu daha muhtar rahat yaransın. Azam mütörün qəsd edir yani. Yani əvəz mütörün birbaşa nətər deyimsə istəyirlər ki seyləsinlər daha. Nətər deyim öz aralarında keçirsinlər. Bu 1989'un dekabrın 1'indedir. Ondan qabaq uşaqlar yaranmışdı. Bak şeyler şuralar da yaranmıştı. Unutmayın. Ondan qabaq şuralar var, qurumlar var. Ondan qabaq da var. Ama 89 dekabr 1'inde qərar qəbul olunur. Ondan sonra da ama onun tarihten olmayacaq. Yani ondan birisi sonra da. Nazirlik, Müdafiə Nazirliyi. Yok yok. Bizimkiler gələcək Gəncənin adını bərpa edəcəklər. Amma yox, onlar həmin gün olmayan aralarında çox fərq olur. Gəncənin adının bərpa olunması ilə Sovet İran cəbhəsində səylər sürçəyərlər. Nədir o? Sərdə söylüyorum. Uşaqlar amma ardıcılıqla getmir. Bundan sonra olur, düzdür. 1989'un dekabrın 1'inde Dırgımı, Balkarlı Muhtarlığı eski adlaması ile ünlüydüler. Yani bu bir Resulkanı. 1989 ilin dekabrın 30'unda Gəncənin adı bərpa olunur. Bundalican. 1989 ilin dekabrın 31'inde ise Naxçıvan İranlısı sərhəddə sürüşəcək. Gəncənin adı 1989 dekabrın 30'udur. Xüsusi dərəcə 1989'un yanvarıdır. Xalq cəbhəsi sonuna bax 89-un yayı. yayıdır. Xüsusi dərəcə 90-ın komitənin yanvarı. rəhbəri kim idi? O da milli müdafiəsinə baxdı. 90-ın yanvarı. 90-cı ilin yanvarındadır. Milli Müdafiə Şurası. 90 yanvarıdır. Yanvarıdır. Xalq cəbhəsi 1989 yayıdır. Uşaq xüsusi dərəcənin rəhbəri kim olur? Elçi bəy. Yanvar. Çok. Ne danışırıq? Xüsusi dərəcə 1989 yanvardan 1989 Hə, noyabrına elə qədər. bildim xalq cəbhəsini deyirsiniz, bəli. Uşaqlar bunun rəhbəri olub Volski. Yo İlyas. Volinski başqadır. Volinski olan səfərlərdədir. Gələn o Rus tərəfindən yetişən. Bu Volskidir. Sonra xronoloji Azərbaycanı tapayım. 1957 Dur değil. Müəllim, Şəhid 44 ki, 57. Film Milli çəkib və mükafat qəhrəman. verilib. 44. 1990 Bir. Uşağa bax, bu ikinci dəfə deyir da 91'dir. Edilvi İspan azlanması 1900. 41. İkinci Dünya Müharibəsinin başlanması 1930. 9. 9. Gəlin baxaq. 4, 3, 3, 1. 2. Всё. Uşaqlar belə 30 yazan var aranızda. Suallar çətin idi. Situasiyada yaman səhvlər oldu. 30 yazan bir dənə durnadı. 29 yazan 29 xaldədir. İlyas qeyrət eləmə 29 yazmamısan. Sən 20 sual atmamısan mənə. Atmamışam mənim yadımdan çıxıb yəqin. O gün nə vaxt atırdın? Saymıram sən yazdığın. Amma yazmışam cidden. Yaxşı. Durun 30. Hansı sual səhv eləmişdin ki? Mən müəllim. Hə. O axırlardan bir dənə sual idi. Hansı səhvi başa düşdün? Bəli mən. Sonra uşaqlar deyin suallarınızı. Başqa hansı daha doğrusu 29 yazanlar. Pardon 29 yazmısan. 28 Tamam içəcək 28'lərə. 28'lərdən. Kim 28 yazmışdı? Fatimə Salayeva Fatimə. Belə. 27 yazanlar. Zəhra, Sinan, Nicat. Nicat, qeyrət eləmə yalanla. Sen 28 yazmışsan. 27 yazmışsan sən. Aygün, Rıfan, Cansu. Rıfan, Cansu. Bunlar da yazdı 27.
Belə uşaqlar. 27'de yaxşı 26'ını da yazan bir dəfə. 26'lar da desin. 27'de salsın, 26'lar qaldırsın. Bu nöqtə qoyulan kimdir tanımıram. Mənəm. Hə, Ruslan. hə, hə, Ruslan. Mən yazıyordum bura Ruslan. Mən 27 dənə yazmışam. Kimdir? Nicat Söhən ola oldu. Bir dənə səhv Rusiyadan çıxdı, ikisini də yazmadım. Uşaqlar sonra 26 yazan yoxdur başqa. Belə. Bunda uşaqlar işlə oldu. İndi mövzanın adını deyim sizə. Sabahat var dersiniz, 6-cı ilə. Uşaqlar azra tarzını qutarar. 5-ci günə müəllim. 5-ci ilə sabah da yox 5-ci. Sabah 4-cü günü müəllim. Ayada yaxşılana bildik. Bu yalan. Çox xoşdur diyor. 88-ci mövzuda bilmişdim. 89, 90, 91, 92. Üçün verim 6-cı ilə. 89, 90, 91, 92. Üçün 6-cı ilə verirəm. Mən 88, 90, 91 yoxsa? 88. Yox, 88 vermişdim deyəsən. 89, 90, 91, 92. Hə, müəllim. 89, 90, 91, 92 verim 6-cı ilə. Belə. Turan, yaxşı, ətini töymə. Aa. Belə uşaqlar, oldu. Sağ olun. Sağ olun Sağ olun müəllim. müəllim. Çox sağ olun. Sağ olun müəllim.